sem ne bazár, onnan oly ki jel. Áradőd a mesény, burda vár, burda vár, nem szomár, de nem vár, mert a nős szív alá szente borsú vize, hát te szomor oszony, sem bazár. Мультик там на девичьи лети, где на кахазе. Чубурашка, бродит, чубурашка. Да, мы ему ворола дели чубурашка. А, буду, она махну хуйор. На себе леолил, да? А, бу, якшу мультик ты, чем исти собака, бляр? А, зебра чайму сдал, да? Sersen, yakışkır sanki benim üstüme. Çayımız doldu. Deniz, yuma çayımızı getir. Çayımızı zahmet olursa getir. Aysa, bu başka mesele. Sen niye demişsin? Getiririm. Ben seni. Seydim. Bugün uşaqlarla başladık seherimize. Elim ayağım birbirine dolaşıp burada. Ben birbirini böylerle yine başlayacaksın. Böylerle başlayacağım. Yok, bugün istedim balacalarla başlayayım da. Xanım başlayayım. Necədir təzə dostların, Səyid? Yaxşı. Başlayın. Ay, ay. Yaxşı. Sənin mikrofonun var, niyə paxıllıqda, niyə uşağın mikrofonunu alırsan ki əlindən? Sənin mikrofonu yaxan. Eşqa oynayırıq da belə iqralar. İqralar oynayırsınız, oyunlar oynayırsınız Sərsən. Bugün sənin nənəvin ad günü deyək. Sən niyə nənəni tək qoyub gəlmişsən bura? Nənə, təbrik edirəm səni. Buy. Get nənəvi bugün təbrik elə. Denən, nənə, nənə, canım. Mən sən sevim. Nə? Sonra geyəcəm də. Sonra geyəcəksən? Hə. Yaxşı, yaxşı. Ona görə taxmışsan da bu bantikvi. Səyid artıq mənə işitmir, təzə dostlarını tapıb mənə işitmir. Sabahınız xeyr olsun. Hər kəs salamlayırıq canlı-canlı Xəzər TV-dən. Bugün doğrudan da əlim ayağıma dolaşıb. Çünki səhər tezdəndən, səhər açılandan evdə təmizli işlər aparım. Dünən gördünüz də burada nələr baş verdi. Bir dənə o qalmışdı ki, evimin içində samavar qaynatsınlar. Samavar da yandırdılar. Tüstünün iyi, ocağın iyi, nə bilim, onların o həngaməsi. Amma bir şey yaxşıdır ki, sağ olsun Ramin Hacıyıb. Soyuducumu doldurdu, getdi. Odur ki, səhər yeməyi istəsəz, hər şeyimiz var. Zümrüt, sən mənə, mən gələndə elə bir bildim ki, tolik gəlib. Tüstü gedir ona. Tüstü gələndə nə olur ki ona? Necə nə olur ki ona? Tolik üzbə özdət də, pəncərəsi açıq qalır, tüstü gedir. Sən təsəvvür eləyə bilmirsən. Səhər tezdən adama zəng vurur. Nə bilmək daha? Səhərimi toliklə açıram mən. Hər həftənin birinci günü. Ona görə də... Bəlkə, bura toliki çağırasan. Tolik gələcək. Tolik də gələcək. Amma tolikə demişəm ki, papayla gəl. Onun atasıyla, istəyəm onun atasından, Tolikin atasından, Tolikin haqqında soruşum. Görüm, o da uşaqlıqda belə krokodil oynadıb, sən kimi. Mən krokodil deyirəm, bu da krokodil. Amma qorxuram, bir səni gəlsə aparar evinə. Gedəcəm onlara, məndən başqa heç kimin evdə getmə. Yaxşı, mən çox sevdim səni. Əslində, əvvəl... Amma mən bu yenə səni yiyecək, eləmə. Yaxşı. Yenə məni yeməsin. Gözəllər, necəsiniz? Siz Allah, bir dənə bu iki balamızın üzünə baxın. Sizcə bunlar kim oxşuyurlar? Bir dənə gülümsəyin, ən çox gülümsəmələri oxşuyur. Dənə gülün. Ay, babalarının gülüşü qonub qəmzələrinə. Babalarının təbəssümü qonub bunların üzünə birazdan gələcək. O qədər centilmendir ki, sağ olsun, özü gəlməmişdən qabaq, səhər tezdəndən ətirli-ətirli tər çiçəkləri göndərib mənə. Mən də ərinmədim, limon doğradım onun üçün. Ay! Nə? Gəldim, gəldim, onu gözlətmək olmaz. Necəyəm, Səyid, qəşəngəm? Hə. Aça bilərəm, baxınıq. Hə, aça bilərsən. Gülünüz gəlib biz sizdən qabaq. Hə? Hə, bəs ona görə deyirəm ki, özü gəlməmişdi qabaq, gülü gəldi.
deyib ki, mən də onu da bilmirəm sizi, Niyamətdin müəllim. Çox gözəlsin. Xoş gəlmişsiniz. Nəqəşə balalara baxam. Bax, bu balalar, bu balalar. Bizim Səidi tanıyırsınız. Hə, çox gözəl. Bəli, bax, o bizim Səidi. Səid, dur, görüş, tez ol. Ay, maşallah. Necə öyrətmişəm? Ay, sağ ol. Balaca kişidir. Cahid. O Cahiddir. Cahidin də Niyamətdin müəllimə sürprizi var. Babanız sizə quzu kəssin. Durun ayağa. Hə, gəl. Baba ilə görüşün, görüm. Gəl, maç eləyin bir də. Türkən gəl. Gülüşünüzü də, təbəssümünüzü də ona vermişsiniz. Ayaq üstə dayanmışkən, mən də olar güllərə görə sizi öpüm. Yenə yanağınızdan maç eləyim. Sağ olun. Ay, təşəkkür edirəm güllərə görə, çox incəsiz. Ümumiyyətlə, siz tanıdığım ən centilmen sənətkarsız Azərbaycanda. Çox sağ olun. Düzdür, son günlər dünən də gördüm, kanal-kanal maşallah gəzirsiniz. Dünən bizim dostumuz Zaurgildəydiniz. Salam göndərirəm. Bəli, biz buradan salamlayırıq hamısını, günaydan Zauruda. Mənim sənətimə qarşı, şəxsiyyətimə qarşı çox diqqətlidirlər, çox necə istəyirlər, hörmət edirlər. Niyamət müəllim, çox maraqlıdır ki, sizi sevən, sizi çox istəyən tək mən deyiləm. Sizi bütün bizim müasir qadınlarımız çox istəyirlər. Çox sağ olun. Çox maraqlıdır doğrudan. Bu, sizin centilmenliyinizdən irəli gəlir. Çox sağ olun. Çünki, yalan deməyəcəm, bizim indi müasir xanımlarımız, müasir estrada ifaçılarımız, onların zövqü fərqlidir. Fərqlidir. Bəli, fərqlidir. Amma Azərbaycanda siz yeganə insansınız ki, Niyamətdin müəllimin adı gələndə hamımız gülürük. Hamımız gülürük. İlk milli estradanın təməlin qoyan bir insan kimi müasirliyi gətirir. İstər saçınızla, istər o geyim tərzinizlə. Yəni, deyərdim ki, bugün heç kim üzərində o qədər çalışmırsınız, çalışdığınız kimi. Fərqli olur. Fərqlidir. Özünüzdə fərqlisiniz, daxilinizdə fərqlidir. Ona görə də sizi əyləşdirirəm, xoş gəlmişsiniz. Mən də sizi təbrik edirəm bu gəlmişə görə. O körpələrlə daha da gözəl, daha da onlar üçün bir tarixdir. Təbii ki. Niyamətdin müəllim, sizdə mahnı var ha, dünya sənin, dünya bəlim. O mahnıdan xoşum gəlir mənim. Ay, maşallah, qaşam, maşallah, dinlə dinlə alır uşaqlar. Dünya sənin, dünya bəlim, dünya heç kimi. Xayiş edirəm, mənim duetimi ifa eləməyin. Bu mahnını mən birazdan duet oxuyacam Niyamətdin müəllimdən. Görürsünüz, görürsünüz, bu nə deməkdir? O vayda uşaq əgər Timothy-dən danışmırsa, Tarkanın mahnılarını demirsə, Niyamətdin müəllimin dünya sənin, dünya mənimi dilinə gətirirsə, bu özü doğrudan, yəni silinməz bir iz qoyacaq tarixdə, əmin ola bilərsiniz. Otur krokodilinlə oyna. Niyamətdin müəllim. Bu ilə yatmışam, mən çoxlu vaxtada bu ilə yatmışam. Adı nədir bu? Adı nədir? Səyid. Ay, maşallah, Səyid. O Səyiddə olan dillər. O Səyiddə olan dillər. O Cahiddə də bizə nə dillər var mı? Cahiddə olan o ifalar, o səslər. Hələ mən bu qızlar bilirəm. Elə gözəl, dilli dilavərdilər olar. Qızlarınız da. Mən də çoxlu mahnı oxumuşam. Allah saxlasın hamısını. Bəyək dediyim kimi, bizim Niyamətdin müəllimin bilirsiniz ki, ifalarını rock tərzində ifa eləyənlər də var. Görüntülərimiz olacaq birazdan, canlı bağlantımız olacaq birazdan. Amma o xanım Azərbaycanda rock tərzində oxuyan yeganə ifaçıdır. Özünə baxan, özünə dəyər verən, özünü sevən, özünü sevən və həmişə də belə şıqır-şıqır, qıpır-qıpır olan bir qadındır. Onun da sizə qarşı hörməti, sevgisi sonsuzdur. Ay, biz hamımız onu sevirik. Özə ki, o mənim uğurumdur. Bütün verilişlərimdə birinci o gəlir. Düzdür, bu verilişə gəlib çıxa bilmədim, bilmirəm niyə, amma... Ay, xoş gördüm. Belki sana katlanırdım. Bitmez.
resmin ihanetlerini yırtar mıydım sandın? Falanıma filansın, alayından yalansın. Düşmem bir daha tuzaklarına, ardından oturup ağlarsın. Falanıma filansın, yalanıma dolansın. Ben çoktan gittim oğlum, anca hikayelerime bakarsın. Aldatılan kadın oldum ben de. Çok da umurumda değil aslında, yüzüme güler hayat elbette. Bir kalıbının adamı olaydın, belki sana katlanırdım. Bitmeyen ihanetlerini yırtar mıydım sandın? Falanıma filansın, alayından yalansın. Düşmem bir daha tuzaklarına, ardından oturup ağlarsın. Falanıma filansın, yalanıma dolansın. Ben çoktan gittim oğlum, anca hikayelerime bakarsın. Falanıma filansın, yalanıma dolansın. Ben çoktan gittim oğlum, anca hikayelerime bakarsın. Hoş geldin. Günaydınlar. Çok böyle ünvanlı bir mahnıyla geldin. He, çok ünvanlıydın. Falanıma filansın, ay Allah, alayından yalansın diyor orada. Ağzıcım da çok köşeydi. Ancak hikayelerime bakarsın. İsmail'i çapırtan geçsin. Bütün kadınlar için olsun bu mahnı. Bütün kadınların, değil mi? Bu mahnı ile bütün kadınların himni kimi bir şeydi. Çünkü ben indi çok derdi olan bir şeydi. Kim kimle danışmıyor falan filan. Hamı hikayelerinden bakırdı. Özellikle başka adlarla, başka profillerle bakanlar da var. Ki he, baksana ki ne inir, yine de o insan değil. Nihamet'im, benim Instagram'ımız var. Var. Ya danışırsınız doğrudan. Siz de hikayelere bakırsınız. Yok. Beni niye izlemirsiniz? Bak, benim hikayelerime niye bakmırsınız? Bakarım. Nihamet, o kadar Cuma, sen çok minnettarım ki bugünler biz böyle güzel insanla bugünler bir program bölüşüyoruz. Benim için çok böyle bir fethet. Keşke rock okuyardınız bir yerde. İnşallah. Niye he, nostalji bir mahnını. Bir gün ben çok hayış eyleyerim Nihamettin Mellim'le ki biz böyle bir şey eyleyek. Çünkü Nihamettin Mellim'in bir de ki ben her zaman onun hakkında öyle ki bir hardası oturur falan. Ben hemen onun hakkında çok böyle bir sevgiyle danışıyorum. Çünkü bunun böyle bir sebebi var. Böyle bir sənətkar olmağı bütün Azərbaycana bəllidir. Yaxşı insan olmağı, bir de onun gənclərə qarşı olan münasibəti tam başqadır. Mən bir qısaca bir şey danışmaq istəyirəm. Kişi ona görə qoca almır. Bəli, maşallah. Tü, üzəri yandıracam birazdan sizə. Hər zaman zövblü, hər zaman çox şıq görüntüsü var. Doğrudan elədi. Bir qısa bir şey danışmaq istəyirəm onun haqqında. Otur, otur, haqqında. Nəhmətdim, əlindən nələr bilirsən? Çayımı da süzmüşəm. Ay, təşəkkürlər. Deməli, bir dəfə biz proqramların birinə gedirik və mən o proqrama gecikirəm. Biz rayonların birində çəkirik proqramı. Mən də proqramı 8-də çəkilirmiş. Mən deyirəm, proqram 9-da başlayır. Birdən mərzəm olur ki, siz haradasınız? Deyirəm, yolda gəlirik. Ay, gecikirsiniz. Biz hamımız buradayıq. Nihamettin Mellim de buradadır ve konaklar da buradadır. Elə ki dediler Nihamettin Mellim, indi ben necə sürürəm bütün yolu. Gəlirəm, gəlirəm. Gecikdi elbette ki, indi düşmüşəm başına. Nihamettin Mellim'e çatmaq için. Elbette ki, her şeyden çok ben ona utanırdım ki, Nihamettin Mellim kimi insan gözlüyür.
İndi gəldim, çıxdım proqrama, deyirəm ki, üzülürsən, aparırsın, deyir ki, Niyaməti mənim, siz necə baxırsınız buna ki? Gənclər, siz yalmışsınız, gözləyirsiniz, bəs gecikirlər proqrama. Niyaməti mənim, başqa sənətkar olsaydı, deyərdik ki, bəli, bu çox belədir. Heç gözləməzdi başqa sənətkar. Bir-iki dəfə olub gözləməyib, gediblər yəni. Niyaməti mənim, bilirsən, nə dedi? Dedi ki, əlbət mən tez gəlmişəm. Ay Allah, mən o gündən bugünə deyirəm, mən onun sənətini də çox sevirdim hər zaman. Məntiqə bax, əlbət mən tez gəlmişəm. O çox, bir də qəlbi çox başqa cür bir insandı. Ona görə mən çox xoşqaqdım. Qəlbinin gözəlliyi üzünə vurub, yanında nəvələrinə bax, o gül balalarına bax, gülüşləri belə, yanaqlarının o qəmzəsi belə. Hamısı maşallah babadan keçib. Bəli, bəli, elədir. Ay Niyaməti mənim, oğul nəvəbiz də var da sizin. Hə, oğul nəvəsi də var. Bax, Türkiyəndəyi deməli 5 nəvədir məndə. Mən Türkiyəndən xəbər alıram ki, bunlardan babanın neçə balası var? Deyir 5, deyir say birini, deyir birinci Ayxan. Sonra gəlir Turan, sonra gəlir Türkan, o buradan deyir, ondan sonra gəlir Nuray, o Türkan'da Nuray deyir, ondan sonra gəlir balaca İboş. Ay ya, Allah saxlasın. İki qız nəvəsi deyir, bir oğlan nəvəsi, bu oğlan nəvəsindəndir. Cahid isə Ələsgərin məndə illərlə çalışan. Bəli, bəli, tanıyırıq. Mən onu elə bilmirəm, sizin qardaşınızdır. Çox gözəl, tərbiyəli uşaqdır. Maşallah. Balalardan danışmışkən, neçə gündə artıq Səidi də efirdə görən, bütün tanışlar, bütün bilişlər, hamı mənə yazır, hamı məndən soruşur ki, bizim uşağımızı da efirə çıxardın, mən də öz balamı göndərim, mən onu tezliklə eləyəcəm və sizin də xəbəriniz olacaq. Bütün dilli dilavərli və ən əsası, çox rica edirəm, uşaqlarınızı indən öyrədin. Danışan olsunlar, deyib gülən olsunlar, şov biznesi biraz tanısınlar. Bəlkə onlarla biraz aralı qata bildim. Hər kəsdən xəbərləri olsun, məlumatları olsun, mahnı oxuya bilsinlər. Yəni, bütün istedadlı uşaqları olsun, mən dəvət eləyəcəm. Amma çox tezliklə, biraz biz verişimizi də tanıdaq. Şəm bazarı artıq hər kəsin evinin sevimli bir parçasına çevirək. Sonra mən uşaqlara onsuz da yer ayıracam verilişdə də. Bizi izləyən balalarımız var imiş. Salamlayıram onları, zəng vururlar. Məhəmməd, Mehdi balamı salamlayıram onları. Bizim Pərəngin oğlu Mehdini də, Məhəmmədi də buradan salamlayıram. Məhəmməd! Atom buradadır. Amma bir gün gözləyirəm, Məhəmməd də götürüb gələsən Pərəng. Yaxşı. Məhəmməd də qəşəm meyxana öyrədərsən daha ona. Gələr biraz meyxanadan deyər. Niyaməti müəllim, bugün bizim sizə çox sürprizlərimiz var. Bilirsən ki, rock qrupumuz var. Adı nədir rock qrupunun, Aynur? O rock qrupu ilə bərabər... Dədə-baba. Dədə-baba, ay, sağ ol, deyəm, da qəşən adlar var idi. Dədə-baba rock qrupu ilə Niyaməti müəllimin çox gözəl bir dueti var. Çox təəssüf ki, onlar şəhərdə olmadıqlarına görə gələ bilmədilər bu gün efirimizə. Amma o görüntüləri izləməyənlər varsa, mən mütləq təqdim eləyəcəm birazdan. Nə yaxşı, tapmışsınız onu. Hətta Niyaməti müəllim, bugün siz seçəcəksiniz. Seçim qarşısında qalacaqsınız. Bəli, özünüzə duet ortağı. Təşəkkür edirəm ki, siz onu tapmışsınız, seçmişsiniz. Təbii ki, təbii ki. Ya balamızdan duet oxuyacaqsınız, ya məndən duet oxuyacaqsınız. Birazdan bizim duetimiz olacaq, mühtəşəm. Gözünün də qəbəri yoxdur. Siz çaylarınızı soyutmayın, için. Və biz xanımlara müraciət eləmişdik ki, sizi bəyənən, sevən hər kəs bizə bağlansın bugün. Maşallah, İnstagramda canlıya girdim bayaq. Bütün qadınlar yenə aktiv idilər, səhər tezlərindən oyadıblar. Kişilər bazar günündə yatırlar özləri üçün dünyadan xəbərsiz. Qadınlar dururlar yenə bazar günü tezlərindən, yığır-yığır, şaxlar evdə, sevinirlər ki, hamı evdədir. Bugün görsün, nə pişirim ki, hamı yiyisin. İndi ya sevinirlər, ya üzülürlər ki, hamı evdədir. Çünki qadınların bir bazarı yoxdur. Mən həmişə deyirəm ki, evdar qadın olmaq özü çox böyük bir peşədir və evdar qadın olmaq daha çətin işdir. Çünki evdə iş bitmir. Evdə iş heç bir zaman bitmir. Və ən əsasda hamını gələ razı salasan. Yazıq xanımla. Hamını razı salmadılar. Övladı ayrı, yoldaşı ayrı, qonşuları ayrı. Allah hər kəsin qonşularını gözəl eləsin. O heç də qoq. Baldızı ayrı. Allah qaynan olsun da yəni razı olmalıdır hər şeydən. Dünən bizim studiyamızda Ay-Ay-Ay qrupu qonaq idi. Aha. Ramil Hacıyev götürmüşdü, bütün dəstəni gəlmişdi. Həbərim var, bütün şəhər danışır ondan. Bəli. Şəhər danışır. Və aktrisamız Ülfət eşitdi ki, sabah Niyaməddin müəllim gələcək. Eləmədi tənbəllik. Gecəni qaldı bizdə. Aha. Səhər də durub necə aradan çıxıbsa, gedib
bəzənib, düzənib, saç, baş. Bilib ki, Lətifə də gəlir, deyib, Lətifə baxımlıdır. Mən niyə ev paltarına çıxım onun qarşısına? Bəzənib, düzənib, gəlib. Niyaməddin müəllim, bugün bütün qadınlar, bugün, bu səhər bütün xanımlar sizin üçün gəlib. Daha sonra mənə bir təşəkkür eləyərsiniz, Niyaməddin müəllim. Ay sabahın, xeyr olsun. Səhər tezdən dedim, durub çay qoyarsan, durub getmirsən bəzənməyə. Tapmadım mən paltarlarımın içində, giyinərdim daha. Yox da, dedim, gedim öz paltarımı giyinim, gəlim. Həm də dün əllər sən çox gözüm çıxdı, salmışdın mənim. Niyə? Giyim. Sabahınız xeyir. Sabahınız xeyir. Niyaməddin müəllim, bizim ülfətimizdir. Serialımızın aktrisasıdır. Çox gözəl. Bəli. Və ən böyük arzu sizin hansısa bir klipinizdə rol almaqdır. İnşallah. Amma mən istəyirəm ki, mən də sizinlə bərabər duet oxuyum o klipdə. Biz istəyirik Niyaməddin müəllimə yeni ilə qədər belə möhtəşəm bir video hazırlayaq. Çəkərik inşallah bir gün. Sağ olunuz. Düzdür, dədə-baba qrupu çox gözəl oxuyub. Dədə-baba qrupundakılar kimi söz vermirəm, ifa eləyəm. Rok oxuyublar da. Rok oxuyub. Deyəm, baxaq zəhmət olmuş, əgər xəbərsiz olanlar varsa. Dünyanın çox yerlərində bu nəğməni artıq rok oxuyurlar. Amma çox şanslıdırlar ki, siz də onlara qoşuldunuz. Çünki onlar mənə gəldilər, xahiş elədilər ki, sizin nəğməniz oxuyuruq. Bizim məşqdə gəlir qulaq asın bizə. Məşqədə durub gedirək. Gəldim qulaq asın. Durub məşqədə gedirək. Sonra dedilər ki, Niyaməddin müəllim, bizim konsertimizdir. İstəyir ki, sən orada olasın. Çünki gənclər, bunlar bilirsiniz, mütləq lazımdır onlara, dəstək lazımdır. Təbii ki, lazımdır. İstər, istəməz, onlar puxtələşəcək yavaş-yavaş. Mən baxdım, gördüm, çox tərbiyəli uşaqlardır onlar. Çox gözəl musiqiçilərdir, gözəl ifaçılardır. Və hətta mən buradan söyləyim ki, çox qısa bir müddət sonra o ən gözəl musiqiçilər bilirsiniz ki, bu dünyada qəbul olunan bir şeydir, Lətifə bilər. Ən yaxşı musiqiçilər küçə ifaçıları, yol, sokaq türkləri demiş ki, ifaçıların içərisindən çıxır. Və mən tezliklə yaxşı səsi olan, istedadı olan və özüm görüb bəyəndiyim nə qədər bizim küçə ifaçılarımız varsa, o küçədə ifa eləyənlər, səsi hər tərəfə yayılanlar, hərdən gedirik biz onların səsinə baxırıq, özlərinə baxırıq ki, görək bunu kimdə oxuyan burada. Onların hamısını dəvət edəcəm Efrə. Hamısı gəlsin, hamısı öz istedadlarını göstərsin. Yəni, onlar yolda ifa edirlər. Bu, o demək deyil ki, yəni, musiqi ilə məşğul olurlar bu insanlar. Bu insanlar da incəsənətin bir adamı sayılırlar, bir insanı sayılırlar. Yəni, səslərini duyura bilməyiblərsə və yaxud hansısa bir çörək puluna görə orada dayanıblarsa, bəxşişə görə orada dayanıblarsa, yəni, o da halal zəhmətlə qazanılan bir şeydir, alın tərinə. Çox gözəl, çox gözəl. Yığaq hamısını bura bir gün, Niyaməddin müəllim. Yaxşıdır. Onda dədə-babaya da baxaq tez. Çünki sonra bizim canlı bağlantımız olacaq. Dədə-baba. O Halil Sezai, Adrian, nə doğulan adı? Cem Adrian. Onların həmcə belə klublarda ifaları olur, səsini sonuna kimi verib qulaq asırıq. Yəni, biz niyə bunlara qulaq asmayaq? Hamısı gənclərdir, orada çox möhtəşəm belə, o alqışlar, bir sənəsini daha da yaşadır o alqışlar. Siz deyirsiniz ki, gənc qalmışsınız. Gənc qalmağın səbəbi, bax, o tamaşaçılara bir daha o xalqımıza mən minnətdaram ki, onların sevgisidir yaşadan. Sənət adamını yaşadan
ancaq Zümrüt xanım xalqın sevgisi olar. Bəli, və Lətfə də bizə söz verdi ki, tezliklə rok üslubunda belə bir mahnı bizim üçün oxuyacaq. Bu nədir? Nərd, zərb tuta bilirsiniz. Gəlin biz o mahnı canlandıraq Niyamətdin müəllim. Deməli, Niyamətdin müəllimdən də okey alsaq, əgər desək ki, hə, elə bir şey eləyə bilərim, mən çox sevinərəm. Çünki mən baxdım onlara, mən paxılığım tutdu onlara ki, onlar sizlə duet oxuyurlar. Ona görə mən də çox istəyərəm, inşallah. Çünki mən rok üslubunda Lətfədən başqasını tanımıram Azərbaycanda. Var mı rok üslubunda oxuyan? Qadın yox. Dədə, baba, rokdan başqa bizdə rok yoxdur. Niyamətdin müəllim, buyur, götür bu zərləri. Gəlin də o mahnı burada sizinlə canlandıraq bir az. Dünya sənin, bir talin oyununda cütlənmiş zəri. At gəlsin. Yüzü qoşa atılsan da. Qoşa düşdü. Qoşa düşdü. Heç kimi dünya sənin, dünya mənim, dünya heç kimi. Yerkələr bazarı dələrli dünya. Ən gözəli, ən gözəli. Hətta artıq bu bir atalar sözünə çevrilmiş bir şeydir də. Bu talihin oyununda cütlənmiş zərik. Cütləşmiş zərik. Bu cütləşmiş ayrı sözdür. Cütlənmiş. Cütlənmiş zərik. Bəli, cütləşmiş, cütlük birliyidir. Yəni, olur. Cütlənmə, yəni belə cütlənmə olur. Bu ayrı-ayrı sözlərdir. Ona görə də cütlənmişdir. Sağ olun. Məmməd Araz'ın sözləridir. Dünya sənin, dünya mənim, dünya heç kimin. Mən verişimizin ilərləyən dəyəqələrində dünya, dünyanı sevənlərdir. Sevənlərin dünyasıdır. Aynı kəsə. Həyatda çox insanların xeyrxalq olmasının dünyasıdır. O insanların dünyasıdır. Bəli, xeyrxalqlıq artar. Bəli. Xeyrxalqlıq artar. Səmimiyyə olmaq. Yaxşılıqlar artar. Yaxşılıqlar olmaq. Səmimiyyət artar. Özündən sonra bir iz qoyub gedmək. Amma bir dənə yaxşı cəhət var ki. Yaşır dünyadan gəlmişsən, nəyə gəldin? Yaşadın, getdin, sən bir heç ictimaiyyətdə oldun. Nə xalq üçün bir şey gördün, nə el üçün bir şey, heç nə. Nə iz qoydun ki? İşte indiki şov aləmi kimi. İndiki şov aləmi kimi. Adı üstündə şovdan başqa heç nə yoxdur. Çox maraqlıdır ki, Lətifə. Dərd yarı, o da olsaydı. Yoxdur da, yəni o həqiqi şov da yoxdur, səhnə şovsu da yoxdur. Heç bir şey yoxdur. Bir görsəl şov, çox əfsuslar olsun ki. Niyamətdin, mən o barədə çox şanslıdır ki, o şov biznesin yəni içində deyil bu adam. Doğrudan yoxdur. Lətifə, məsələn, görürük, hərdən gündəm olur. Geyimləri ilə, ifaları ilə, atmacalarla. Amma o atmıra, ona həmişə söz atırlar. O da sözünün maşallah qarşılığını elə verir ki, bir ay gündəmdədir bu adam. Yemir, içmir gündəmdir. Mahnı da qəşək mahnıdır, mən qulaq astım. Ülfət, nə oldu səndə? Niyə sakitsən belə? Niyamətdin müəllimin söhbətlərini qulasın. Ülfət, çox gözəldir bugün. Çox gözəldir. Sən də var şəkillərin, fotosesiyaların, açıq, saçıq, qınaq obyekti olan, qınanan. Yox, elə qalalara getməyim yetər. Qalalara da çox elə giyinib gedir ki, yəni film qalır kənarda. Bildiyiniz normal giyin. Adı üstündə qaladır da yəni. Amma Lətifə, Lətifə elədiyi fotosesiyalardan heç nə deməsə də gündəmə gəlir. Gənclər bugün şov biznesin, şov biznesin səzindən xoşum gəlmir, biznesi olmayan şov aləmimizin bəzi gəncləri, ifaçıları, yəni hər cür gündəm olmaq üçün əllərindən gələni eləyirlər. Bu haqda danışacaq birazdan. Lətifə Soyöz'ün şəkilləri var əlimizdə, fotoları var. O fotolara baxacaq birazdan. Canlımıza gedə bilirik mi Aynur xanım? Tamam. Dünən xatırlayırsınızsa biz müraciət elədik ki, çox gözəl bir şey elədik. Bazar günü harasa tələsən varsa, harasa qonaq gedəcək bir adam varsa, xanım varsa, bəzənə bilmirsə, imkan sarıdan və yaxud da başqa məsələlərlə bağlı. Dedim, durun, gəlin bura. Sağ olsun bir xanım, Nalə xanım durdu, gəldi bura. Biz də bazar günü səhər-səhər onu göndərdik Günay Mustafanın yanına. İndi hazırıqsa canlı-canlı bağlanaq. Görək, Nalə xanım Günayın yanında nələr edir? Maşallah, tezdən yuxudan dura bilməyən Günay Mustafa hal-hazırda Nalə xanımı
makyaj etməklə məşğuldur. Ay Günay, sabahın xeyir olsun. Can, sabahınız xeyir. Necəsiniz Ümrüt xanım? Sağ olun, sağ olun. Siz necəsiniz? Sər-sər göndərdik Nailə xanımı ora. Baxa bilərikmi Nailə xanıma? Baxa bilərsiniz. Biz indi başlamışıq Nailə xanıma. Nəticəni inşallah görəcəksiniz. Qonaqlarımızı da salamlayıram. Hər kəsin sabahı xeyirli, uğurlu olsun inşallah. Sənin də günün uğurlu olsun. Sən mənlə başlamışsansa günə uğurlu olacaq, narahat olma. O zaman siz işə davam edin. Əlin düşərli olsun. İnşallah. Onda siz işə davam edin, biz sonda nəticəni görmək üçün bir də bağlanacaq. Nəticəni görək. Öpürəm ikinizi də. Və bizim canlarımız, ciyərlərimiz, elə bilməyin ki, veriş belə sakit gedəcək, ya Niyaməddin müəllim. Nərdimə də dəyməyin. Birazdan sizinlə hələ bir zər atacaq burada. Çaylarınızı soyutmayın, çaylarınızı içim. Dünən burada studiyamızda canlı-canlı bir Adelina Xəz ruzigarı əsdi. Modellərimiz canlı-canlı gəldilər. Adelina Xəzin ən gözəl kolleksiyasını təqdim etdilər. Haycan. Şey yadıma düşdü, uğurladılar, az qalır uğurlamışdılar. Dünən, hə, az qalırdılar ki, Adelina xəzimizi uğurlasınlar. Maşallah, sağ olsunlar. Son taxtı üstünə bələm. İnanırsınız, Haycan. Axşam evə geçmişi, Elsevər hələ də qrupa uşub haqqında yazırdı, o xəzi haqqında yazırdı. Yaxşı da. Dedim də qiymətini 3500-dən başlayır, yəni 50 cibində olsun. Mən onu biraz endirim elətdirərəm ona. Amma pulsuz olmaz. Adelina Xəz al-hazırda Azərbaycanda ən məşhur, ən dəb və xanımların günlərdir axın etdiyi Xəz mağazalarından biridir və bizim də baş sponsorumuzdur. Və bəlkə bu həftə gedək məndən Adelinaya. Gedək. Doğrudan zarafat etmirəm. Gedək Adelina Xəzin, sənə də bir hədiyəsi olsun. Ay, nə gözəl. Mən xoş duyuram xəzlərim. Bu fış-fışlı, pış-pışlı. Və salam. Çinka-çinka. Eşitdiniz. Bir şeyləri çox xoş duyuram. Əziz Ziya bəy, əgər Lətifə xanımın sözünü eşitdinizsə, mesaj artıq alınmışdır. Ən gözəl xəzlərinizdən birini hazırlayın. Çünki bu həftə Lətifə Soyuz-la biz Adelina Xəzə gəlirik. Və növbəti yeni sponsorumuz, hansı ki gələn həftədən öz aşbazını da bizə göndərəcək və mətbəxtə möcüzələr yaradacaqlar. Evroluxa dərin təşəkkürümü bildirirəm. Xoş gəldiniz, səfa gətirdiniz. Evroluxa cehizlik kampaniyası hal-hazırda var. İnşallah ki, Niyaməddin müəllimin də evində toy bayram olanda biz cehizlərimizi Evroluxdan alacaq. Eləcə də Lətifə. Ərə gedəcək, cehizlər Evroluxdan alacaq, hələ mən Ülfəti demirəm. Bəli, çünki, ay Ülfət, Evroluxda hər evə uyğun, hər bir məişət əşyasını tapmaq olar. Özü də rəngləri möhtəşəmdir. Getmişəm, özüm şəxsən baxmışam. Ən son dəbə uyğundur. Ona görə də kreditlə, endirimli şəkildə sən yox, onları sənin nişanlın alacaq. Mən sənə söz verirəm. Hamısını özüm ona aldıracam. O ki, qaldı xalçalarımıza, çiçək xallıya dərin təşəkkürümü bildirirəm. Gəlirlər, sağ salama da aparırlar xalçalarımızı, yuyurlar, təmizləyirlər, paklandırırlar, fərahlandırırlar, gözəl qoxular sürtürlər və geri qaytarırlar. Minnətdaram çiçək xallıya və hətta xanımlar bizim ginekologumuz da var. Niyaməddin müəllim eşitməsin, qoy burada deyim, ayıbdır. Yeganə xanım Əliyeva.
Əslində, böyüklü, kiçikli, kişili qadınlı hər kəs etibar edir və öz xanımını Yeganə xanımın yanına aparır. Yeganə Əliyeva gələn həftə bizim efirimizin canlı qonağı olacaq. Xanımların da bütün suallarını cavablandıracaq. Yeganə xanım artıq bizim əzizimizdir, canımızdır, ciyərimizdir. Tezliklə mən də onun yanına gedib sosial şəbəkədə onun haqqında gözəl paylaşımlar edəcəm. Niyamətli müəllim, cehizimizi verdik, xalçamızı yuduzdurduq. Həkimimizi tapdıq. İndi hələ bir də ev də var. Rafael Tower. Azərbaycanda ən gözəl mənzərəli, Ağ şəhərdə yerləşən və bütün heyvanları bulvarın o gözəl dənizinə baxan 5 ulduzlu otel konseptində olan evlərdir. Bəli, bəli, bəli. Hansı ki liftindən qalxırsan, hətta face kontrolü var. Artıq damafon və yaxud da başqa sistemlər yoxdur. Bəli. Səni üz cizgilərindən tanıyırlar ki, sən evini yəssən, qapılar açılır və s. və ilaxır. Bu möhtəşəmliyi məncə yaşamaq lazımdır, danışdıqca bitməz. Mən yaşamaq istədim orada. Ay, sənə mən quzu kəsərəm, inşallah böyük, qəşəyə pullar qazan. Sən yaşa, mənə də bir ev alarsan, doğrudan nə olar? Gedərik, işimiz. Ay, uşaq vaz keçdi, reklamlardan sonra qayıdırıq. Sevgi nəfəsi ilə bir-biri sevir, bura vayəti
Cahit, gəl görüşək biz. Gəl görüşək biz bu ilk baharda. Vav, süper. Bəs salam? Hə, bu qədər. Bəs siz duet oxumusunuz axı? Hə, o bir mahnı duet oxuyublar. Azərbaycan istəyirəm mən. Azərbaycan istəyirsən, oxu. O da mən. Təsirlərdir, adın var sənin. Ölkələr içindən Azərbaycanım. Necə mehribansan, necə gözəlsən. Millətlər içindən Azərbaycanım. Millətlər içindən Azərbaycanım. Dünyada can çəkdi sün deyən xalqın. Sən haqqın səsi sən Azərbaycanım. Bravo. Dünyada can çəkdi sülh deyən xalqın. Sən haqqın səsi sən Azərbaycanım. Təşəkkürlər Cahidə. Afərin, afərin. Görürsən Lətifə. Məktəb. Qızlar siz niyə susqunsuz belə? Mikrofon götürmək istəyirdin. Götür görün mikrofonu, nə deyəcəkdin? De, babaları oxuyur, mahnılarını da əzbərdən oxuyurlar uşaqlarımız. Türkan, nə oxuyacaqsın sən? Dedin bayaqları, kimin mahnısı? Mol nə? Hə. Ay, maşallah. Az röya, röyanı bilmirsən, mən oxu. Röya, röya, röya. Baba, mol nə? Gəl görün bura, gəl yaman. Gəl yaman, mol nə? Yəni, bugün uşaqların istedadları fışqırıb. Başda. Yadından çıxıb. Nə? Yadından çıxıb? Yaxşı, indi Səhid sən yadına salarında. Səhid də krokodil oxuyacaq. Nə manısı oxuyursan, bəs Türkən? Bəs nə manısı bilirsən? Bəs dedin ki, mən onu bilirəm, baba, onu oxuyaram. Ay Allah, baxışları baba, gülüşü baba. Buna bax, qəmzəsinə qədər baba, maşallah. Əndi o balacasını görün, nə oxuyur. O da bəyatdan Ari oxuyur. Ari oxuyur, ya bəyatdan? Oxuyursan nəsə? Nə? Buray. İncimə, incimə, incimə dibimlə. İncimə. Qayıdər, qayıdər, qayıdsan əsəsimlə. İncimə, incimə, incimə dibimlə. Qayıdər, qayıdər, qayıdsan əsəsimlə. Ay, maşallah, maşallah, incimin ha ondan. Ondan heç incimin. Hə? İnci uramma. İncimə. Lətfəm. Haycan. Səhsal şəbəkədəm. Mənə bax, mənə mikrofonla danışıq. Səhsal şəbəkədəm. Bilirsən ki, izləyicilərimiz izləyirlər, sağ olsunlar. Həm canlıya bağlanırıq. Hal-hazırda Ülfət özünü orada qəhvə düzəldir və canlını da açıb qoyub qarşısına. Mənim sosial şəbəkəmdə indi tamaşaçılarla özü orada danışır, sağ olsun. Və Lətifəyə belə bir sual yazılır. Niyamət müəllimə də bir sual var, onu ünvanlayacağım sizə. Lətifə, əməlli başlı həyatında eşq yaşayan bir qadın oxşuyur, yazıblar. İndi eşq yaşayan bir qadın oxşuyur. Çünki gözlərin içi parıldayır, özü parıldayır. Başa düşmürəm ki, eşqsiz insan parıldaya bilmir, qurban olsun. Mən belə başa ki, eşqsiz insan parıldaya bilmir. Vallahi, nə bilim, mən ümumiyyətcə parılaqlıdır və parıldamağı sevən insanım. Mən ümumiyyətcə parıldayıram. Yox, elə bir şeyim yoxdur, yəni hal-hazırda. Yaşıyıram da öz həyatımı. Canba, çıxıqdən dərdini nəfəs alaq o barədə. Yox, oradan indi bu dəqiqə, oradan iş, güc, bir də proyekt hazırlayırıq, proyektin çox böyük işlər gedir. Ən güzəl eşq odur. Sabah, o biri gün, o biri gün, hə, çünki buna hamısını, əlbəttə ki, bizim çox istədiyim insanlar var, həyatımda azalan ki, maraqlanıram falan filan. Çünki zətən maraqlanmıramsa kimdənsə, əgər ətrafımda olan insanları da oradan bəzən mənə incəyirlər ki, biz yazırıq, vaxtında cavab vermirsən, bu mənim xəsiyyətimlə bağlıdır. Maşallah. Ay, nə gəzəl. Görürsünüz, qadın həmrəliyi. Ülfət öz əllərinlə qəhvə hazırladı Lətifəyə. Heç bunu sevgilin eləməz, Lətifə. Olmayan sevgilin. Heç eləməz. Bəlkə bir gün. Bəlkə bir gün. Sağ ol. Bax, Ülfət, sən də həyatında boşluqdur. Yox. Boşluq deyil.
Ay, ne kadar şanslı kadın. Söhbət var, gedim oram. Ne kadar şanslı kadın. Doğrudur, ona göre belə baxır özünə də. Saçlar, həmçə deyirlər, axı, qadın əgər özünə baxmırsa, deməli... Yoxdur, yəni, bəzənmək üçün bir insan, bir təməl, bir... Mən onu heç elə deməzdim. Doğrudan. Məncə qadın özünə görə bəzənir. Yəni, bu mənim şəxsi fikrimdir. Dayı, bilmirəm, başqalarını da nedir? Kimdir sevgilini? Tanıyır. Az qəhvən daşıdıq deyən gün, həyəcanlandı qız. Tanıyırsınız deyəndə ki, həmişə yanında görürsünüz də. Bütün qala gecələrində, tədbirlərdə. Aa, dayan görüm. Aa, kim? Buradadır. Buradadır. Ay, bilmirdim ki mən. Təbrik edirəm sizi. Dəvət edəsəm, gələrsiniz bura. Maşallah demək lazımdır. Yox, hə, yaxşı. Hanım, mənim X Magazin komandam. Yəni, gizlincə onu çəkin. Maşallah. Nə gözəl, təbrik edirəm. Allah xoşbəxt olsun. Allah, super, doğrudan. Heç mən bilmirdim. Doğrudan. Hə, biz, hə, uşaqlar, qızlar. Aynur, gizlincə o kadrı götürün, xahiş edirəm. Hayca. Həmə ki, təbrikdə verin. Deyəcəyik bu dəqiqə. Deyəcəyik, amma Niyamət deməlim. Bilirəm, deyirlər qadından yaş soruşmazlar. Mən də yəni bilirəm də, sizi tanıyıram axı illərdir. Sadəcə olaraq tamaşaçılarımızın bu istəyini mən yerinə yetirməsəm, məndən incəyəcəklə, deyəcəklə də istəyirdim, sual ver, cavab alaq. Sizin neçə yaşınız var? Çünki biri yazıb 70, bir izləyici yazıb 80. Yox, bu yaxında 29-30-a gedəcəm, 30 yaşında. Ay, mən sizə qurban olaram. Ay, mən sizə qurban olaram. 28-30, o bilirəm, onsuz da sənətin yaşı yoxdur. Sənət yəni yaşsız, hədsiz, hüdudsuz bir şeydir. Niyamətli müəllim də onda 30 yaşını biz efirdə qeyd edəcəyik. Vəssalam, qutam. Vəssalam, əziz izləyicilər. Cavab aldınızsa əgər, mən elə yeri gəlmişkən bugün ad günləri var. Ad günlərini bir-bir demək istəyirəm. Sonra məndən küsürlər. Canlı efirin olmağının da ən yaxşı tərəfi əslində budur. Aha, bəli. Bizim Cəbrailimizin ad günüdür bugün. Aynı. Bəli. Biz onu çox sevirik. Şirkət olaraq, Xəzər TV olaraq, Xəzər ailəsi olaraq Cəbraili doğrudan çox istəyirik. Ona görə yox ki, onun əli pulla oynayır şirkətdə. Ona görə ki, onun insanlığı, onun ürəyi, onun qəlbi, onun yaxşı dost olmağı, bacarmağı. Yəni, bu danılmaz bir şeydir. Ona görə də Cəbrail, belə yollan olasan. Ailənlə bərabər evdə hal-hazırda bizi izləyən ailəni də təbrik edirik. Çünki sənin kimi insana rast gəliblər. Cəbiş, ad günün mübarək olsun. Təbriklər. Balaca Hüseynin 3 yaşı olur. Ay, təbriklər verilişidir, yerə bil. Ay, Nur. Balaca Hüseynin ad günüdür. Kim təbrik edir onu? Mən. Babası Oktay onu səmimi qəlbdən təbrik edir. Və Rastovda hal-hazırda, Rastovdan bizi izləyənlər var. Rastovda yaşayan Zahidin 23 yaşı olur. Onu atası Natiq, anası Pərvanə, qardaşı Vahid təbrik edirlər. Biz onu ürəkdən təbrik edirik. Və mənim dostum, illərdir ki, bərabər çalışdığım, yəni artıq çalışmırıq, çünki mən Xəzər televiziyasındayam. Bizim dostumuz Cavid Gül. Ay, Cavid Gül. Bizim Cavqanın da bugün ad günüdür. Cavid, səni ürəkdən təbrik edirəm. Böyük oğlan olsun, böyük oğlan olsun. Səni biz çox istəyirik. Var olasan hər zaman, böyük oğlan olasan, artıq evlənəsən. Çünki heç kimi bəyənmirsən, mənə çox maraqlıdır ki, o gəlin kim olacaq yəni? Bu qədər. Və hal-hazırda bizi izləyən Ruslan Saniyev. Yəqin ki, onu Azərbaycan şovu aləmi tanıyır. Nigar İbrahimovamızın, bizim Niguşumuzun, Nigarımızın həyat yoldaşı Ruslan. Ruslan, hə, təbriklər, buradan təbrik edirəm. Seycanın papası Ruslan. Təbrik edirəm səni. Allah dostluqdan əskiyə eləməsin. Çünki mənim də ad günümdə, şad günüm, yaxşı günlərimdə həmişə yanımda olurlar. Sağ olsunlar, var olsunlar. Sən olmasan da Lətifə, mənim ad günümə gələ bilməsən də yəni. Mən bilirsən, bilirsən, Ruslan, Allah sənin ürəyinə görə versin. Allah sizin ailəni xoşbəxt eləsin. Həmişə deyəsiniz, güləsiniz, o Selcanın xoş gününə yığışaq. Nə deyim, böyük oğlan olasan yəni. İndi gəl bura, dur gəl bura. Gəl otur iki gözəl xanımın arasında. Gəl, gəl, gəl. Mən pandamı verim. Sən elə canlıdasan, bəyəxdan. Əziz izləyicilərim, mən bir neçə saniyəlik sizdən uzaqlaşıram. Çünki indi burada şəkillər baş verəcək. Xoşu verəm. Səid,
Sən elə bir nəsə demək istəyirdin, ha? O krokodili dalmışsan əlivə. Mən təbrik edirəm nənəmə. Bəs salam. Aha. Bəs salam deyirəm. Qardaşım Tahirə. Aha. Aha. Və təbrik edirəm sizi. Xoşbəxt olasınız. Nə münasibətlə təbrik edirsən? Mahnı. Aha. Ad günü münasibəti ilə təbrik edir. Hə, ad günü münasibəti ilə təbrik edir. Otur da, hara getdin? İşarə ver də xı, mahnı. Mahnı da otur da. Hə, mahnı oxuyacaq. Ay, sən özün oxucanlı canlı. Yayu, na karmoşki, ufrahoje, na vidu, sajilenyu, deraženja, tolka raskadu. Sajilenyu, deraženja, tolka raskadu. Ad günü olan herkesi təbrik edirik, sərdin nənəsi başda olmaqla. Bu krokodillə də. Krokodil da səni təbrik edirlər. Krokodil da təbrik edirlər. Krokodil səni təbrik edirlər mi? Krokodil o biz. Krokodil da təbrik edirlər. Bizə krokodil deyirsən sən. Yox, bu təbrik edir. Bu. Səyid. Bu. Keç otur, Səyid. Bu təbrik edir. Maçı öməni keç otur, Səyid. Bu təbrik edir, mən siz. Bəli, biz də edirik təbrik. Düzəl. Ay, malayziyyəz. Ay, Aynur. Canım Aynurum. Bizim lətfəmizin o şəkillərini mən görmək istəyirəm hal-hazırda. O gündəm olan xəbər var idi. Gündəm olan şəkillər var idi. Yayda bilirsiniz ki, çimərliyə gedirlər Niyamətli müəllim. Çimərlikdə, çimərlik geyiminə şəkil çəkdirirlər. Onu da paylaşırlar. Yəni, söhbət lətfədən getmir. Var show biznesimizin nümayəndələri ilə. Paylaşırlar və insanlar da onu tənqid edirlər ki, dəniz qırağında çimərli paltar geyinib. Başa düşsünüz də nə demək istəyirəm? Dəniz qırağında paltar nə çək? Bənə geyinsin. Yox, amma elə gedəndə deyirlər ki, bu nədir, bu nə zövqsüzlüyüdür. Dəniz qırağında şuba ilə girərdiniz deyirlər bizə. Çimərli kostümü giyinmək. Sağ ol. Mən bir şeyə başa düşmürəm ki, özləri dəniz qırağına gedəndə nə giyinirlər? Və nə yaxşı öz İnstagramlarında sərbəst rahat şəkillər qoya bilirlər. İşte onlara olar, bizə olmaz. Amma sən də fərqli giyinmirsən də dəniz qırağında qaşdı, zərli, korset. Yəni, ora şey deyil, çimərlik kostümü tam deyil. Çünki ora daha çox belə tarz, əlbisə falan. Əlbisə deyil, korset olaraq hamısı işlənib, əl işləri filan. Mən hətta bizim... Əl-Əkbər Fərdə dedim ki, çox oturduq müzakirə və s. dedim ki, elə bir fotosesi istəyirəm ki, belə Vogue jurnalı olsun. Belə problem yoxdur. Uşaqlar da saydı çıxım, sağ olsun, stilistim. Hamısı oturdular, işlədilər və nəticədə ki, belə oldu. Niyamətli müəllim, sizin fotosesiyanız olub? Bəli. Fotosesiyanız olub heç? Fotosesiyanız olub mu heç? Ay, qız gəl Niyamətli müəllimə fotosesiya edək biz. Bir dənə lətfənin şəkillərinə baxaq, düzü elə demirəm. Baxaq lətfənin fotolarına.
utanmırsan dəniz qırağında elə geyinmirsən. Dəniz qırağında deyil, utanmırsan sən şey korsetlə, paltarla, yufka ilə girmişsən, sonra kupaynikla girmək lazım. Çox gözəl fotosessiyadır. Çox oradan gözəldir. Çox effektli xanım. Xaricilərdə olanda elə oturub baxırıq ki. Sizin gözəlliyiniz. Gözümüzü belə dörd elib baxırıq onlara. Amma özümüzünki hər görən kimi başlayırıq qınamağa. Valla bax, o qədər çalışdıq ki, profesional olsun. Ay, sağlam. Göz axışıyan olsun. Əlbəttə ki, bu dəniz kənardır, müəyyən məqamlar var. Çalışdıq vulqar olmasın, amma baxımlı olsun. Bunun üçün dur, yenə edirəm, uşaqlarımız olsun, Ələkbər Fərid sağ olsun, Sayda Nagiyeva sağ olsun, uşaqlarımız sağ olsun. Çünki doğrudan da hər şey detallı işlənirdi orada. Bax, üzümdə bax, o dənələrin belə sayı, belə baba salfetka ilə götürülürdü ki, burada damcı qalsın, burada qalmasın, bu qədər iş gedirdi. Ələkbər Fərid özü belə santimetr, burada deyanım, burada suyun içindəki ayrı bir aləm idi. Bir dəmədilər ki, hər şey gedəcək, dedim, hər şey getsin. Və çox maraqlı su idi ki, 2 saat suyun altında mənim makyajım 1 qram pozulmamışdı. Yenə də deyirəm ki, sağ olsun uşaqlar. Sənə də yaraşar. Ülfətə də yaraşar. Bax, belə video çarxlar. Gözəl xanımdır. Doğrudan yaraşar. Çox yaraşar. Tez-tezdir. Niyə? Onsuz da mən normal, inanırsan mənim üçün, bilməyəm, görmüş şey yox. Normal geyimdir. Valla normal geyimdir. Vallahi billahi, ülfət çox da normal geyinir yəni. Çox da normal giyinirsən əzsin. Bir dənə məqam var. Mən bir şey söyləmək istəyirəm. Bir məqam var. Həndə ki, aktrisa və səhnə adamı seçilməlidir də. Ay, babam. Bu yüzdə. Bir də ki, bu hər kəsdə olur. Hər kəsdə, hər bir xanımda olur, hər bir bəydə olur. Biz haradasa otura bilərik. Biz, yəni ki, o qədər cəmatın içində kameralar işləyir və s. Biz haradasa otura bilərik. Vaxtı-vaxtında neysə düzəltməyə bilər və s. Bu da şıp-şap çəkilir və elə qoyulur ki, bir az ona diqqət edin. Bu olsa bütün dünyada var. Frikikləri bütün dünyada tuturlar. Bu, bütün dünya starlarına məxsus olan bir şeydir. Amma ki, qala gecəsi özü qala özəl gecədir və orada hər kəs özəl görsənməlidir. Xanım da ki, gözəl xanımdır, simpatik xanımdır. Azərbaycanda bilirsiniz ki, aktrisalarımız çox azdır. Vallahi billahi. Niyamətli müəllim, otururuq verilişə, qonaq fikirləşəndə. Müğənni siyahısında qoyuruq qarşımıza. Maşallah ki, müğənni siyahısında da, yəni toxum üstündən olsa belə xət çəkə-çəkə gedirsən. Müğənni siyahısı da çoxdur. Aktorlar, kişi aktorlarımız da demək olar ki, çoxdur. Çoxu tanınmasa da, gündəndə olmasa da aktorlarımız həddindən artıq çoxdur. Amma xanım aktrisaların sayı azdır. Düzdür. Azdır. Düzdür. Gözəl olsun, baxımlı olsun, efirə yaraşan olsun, yəni ki, necə deyim sizək, şarmlı olsun, çox azdır aktrisalarımız. Niyamətdin mənim özü, maşallah, yəni estradanın o bir təməlini qoymuş bir insan kimi heç vaxt heç nəyə yox deməyib. Qeyinib, keçinib, saç düzümünü ola bilər ki, onu da qınıyıblar nə vaxtsa. Hətta bugünkü saytlar o vaxtı da fəaliyyət göstərsəydi, yəqin ki, onu da saç düzümünə görə də danışardılar, yazardılar, qeyminə, imicinə görə də. Çünki ayaqqabısı ilə pəncəyinin həmişə qarşısının rəngləri belə eyni olub bu insanın. Çox, çox tərz olub. Fərqli olub, tarz olmuşsunuz, tarz. Və çox qadınlar da sizin dalınızca düşüblər. Çox hanımlar sizi seviblər, Niyamətdin müəllim. Məndən gizlətməyin, bilirəm. Özünüzü də seviblər. Biz bilirik, biz bilirik. Canımızsız bizim, canımız. Dəli, sponsorlarımız. Ay, canımız deyirəm, bizim sponsorlar kimi bir canlarımız da var. Bəli, və o sponsorlardan ən başlıcası verişimizin baş sponsoru Adelina Xəz Qaleriyası. Adelina Xəz Qaleriyasının haqqında əslində geniş ətraflı danışa bilərəm, amma danışmaq istəmirəm. Çünki hər şey göz qabağındadır. İstəyirəm, özünüz gedəsiniz Adelina Xəz Qaleriyasına. Ünvanı süjetin aşağısında görürsünüz. Gedin, seçin, alın ən endirimli şəkildə. Ən büdcənizə uyğun şəkildə onlar sizə köməkliyi göstərəcəklər və ən əsası odur ki, hansı xəzi alırsınızsa alın, sizə onun baxılma qaydasından tutmuş, təmizliyinə qədər hər şeyini izah edirlər. Hər şeyini izah edirlər. Bəli, təşəkkür edirəm canımız Adelina Xəz Qaleriyamıza.
Və sponsorlarımızdan biri daha Evrolux. Xoş gəldiniz, səfa gətirdiniz. Evrolux haqqında məncə onlar haqqında da geniş ətraflı danışmaq ehtiyac yoxdur. Gedib orada özünüz baxa bilərsiniz, seçə bilərsiniz bütün məişət əşyalarını. Ən son dəbə uyğun, evinizə uyğun və cehizli kampaniyasından da istifadə eləyin. Güləriz, personal sizin yolunuzu gözləyir. Gələn həftədən Evrolux-dan bir qonağımız da burada olacaq. Yeganə xanım Əliyevaya təşəkkürümüzü bildiririk. Yeganə Əliyeva Azərbaycanda hal-hazırda ən öndə gedən ginekoloq həkimlərimizdən biridir və təbii ki, işinin peşəkarıdır. Məncə, həkim seçimində artıq diqqətli olmağa ehtiyac var. Leyla xanım, daha doğrusu Yeganə xanım gələn həftədən bizim qonağımız olacaq. Raffle Towers, Raffle Towers-a da minnətdarıq, o bizim dostumuzdur və biz də onlara dəstəyik. Edirsiniz. Siz də ən lüks evlərdən əldə edirsiniz, yaşayırsınız və mənə də təşəkkür bildirirsiniz. Çiçək xalı, çiçək xalı, gəlin xalçalarınızı göndərin, çiçək xalı ilə getsin, təmizlənsin, gəlsin və gələrkən də divanda da hansısa bir ləkə varsa, evinizdə çirkinə varsa, oyuncaqlardan tutmuş hər bir şey çiçək xalı sizlər üçün elə yerindəcə, anındaca təmizləyəcək. Uşaqlar, ay uşaqlar, 3-2-1 deyirəm və hamımız reklamlar deyirik. Yaxşı. 3, 2, 1. Reklamlar! Kimi ümidin
heç vaxt gecikmə. Ay, amin. Gəl otur amin, burada. Amin, amin. Deməli, mən də gecikdim əslində Ülfətin fanına baxmağa, amma tez reklam arasında fana da baxmışam. Aynen. Uşaqlarla gizlən paçıda oynamışıq. Hə, Səid, qaçın gizlənin, gəlib indi tapacağım sizi. Deməli belə, Ülfətin həyatında bax, bütün bir ürək çıxdı. Maşallah. Yəni artıq onu eşitdik, bildik, məhəbbəti var həyatında, yaxşıdır hər şey, tək elə də davam eləsin. Belə bir bayraq çıxdı, bayraq, bayraq sülh rəmzidir də. Yəni ki, Ülfət, bayaqdan mənə hamı mesaj yazır ki, ismarıc göndərir ki, niyə görə dünən Ülfət efirdəydi, bugün də Ülfət efirdəydi. Gecə burada qalmışam. Çünki fikir vermədiniz, dünən bizim qonağımız ay-ay-ay idi və Ülfət də buradaydı. Gədəndə də dedi ki, Niyamətdin müəllim gələcəksə, mən burada qalıram. Dedim, qal. Ona görə də bugün davam edirik, çünki mənlə qalmışdı. Yəni, sualınızın cavabı olaraq. Və sonra bir də nə çıxmışdı? Gül çıxmışdı burada. Bəh, bəh, bəh. Gül, qızıl, ürək və sülh rəmzi bayraq. Əsas sülh var. Ən gözəl. Sülh var. Zəmrət, zəmrət. Şöyli günlər var, amma... Zəmrət, gəlirəm. Amma nə görürsən orada? Zəmrət, cəhətdə. Görürəm, başqa işlə görmədim. Belə insanlarda Allah qorusun. Biz bunu heç görməmişik, buna bax. Buna bax. Belə insanlardan Allah qorusun. Şeytan öz buludunu çaxmağa hazırlaşdırır, şimşəyi. Amma biz bu şimşəyə imkan verməyək. Əlbəttə ki. Çünki bizi qoruyur bizim Rəbbimiz. Allaha qurban olun. Gözəl bir söz var. Deyir, Allah hamının ürəyinə görə versin, Niyamətdin müəllim. Doğrudan da elə də eləyir yəni. Hər kəsin ürəyinə görə bir gün mütləq verir. Həm də ki, Allah tikdiyi evi heç kimsə, heç kimsə heç bir zaman yıxa bilməz. Bir də ki, Zümüçkələr mahnımdan bir dənə danışın. Danış. Mahnımın adı məhkəmədir. Məşhur məhkəmə. Məşhur məhkəmə mahnısıdır. Musiqisi çox-çox sevdiyim, gözəl piyanistimiz Nayda Şəhməmmədi. Gəlirəm, Səid. Sözləri isə çox gözəl insan və çox gözəl şeirləri olan İlham Abduyevindir. Aranjması Yaşar Baxışındır. Yaşar Baxış hiss olunur. Yaşar Baxışın o naxşı hiss olunur. Və çox sevdiyim bir mahnıdır. Hərdən deyirək ki, niyə bunları tez-tez oxumursan? Deyirəm, çünki bu mahnıları oxuyanda həddinə artıq çox enerjim gedir. Çünki mən bu mahnını oxuyanda o qədər sevdim ki... Yəni, səni dinləmək istəyənlər bəs nə inəsinlər? Məni dinləmək istəyənlər... Bəlkə haradasa bir çıxış eləyəsən. Azərbaycan Dövlət Filarmoniyasına gələ bilərlər, çünki onları istəyən, tez-tez çıxışlarımız olur. Çox gözəl orkestralarına falan. İnşallah da ki, konsert düşünürəm. İnşallah, inşallah, amin. Bəlkə ilin sonuna qədər konsert. İnşallah. Çox sağ ol. Gizlənin gəlib tapacam sizi. Niyamət mən, gözəl qadınlardılar, deyilmi? Əlbəttə. Çox sağ ol. Həm gözəllər, həm də ki, çox gözəl ifadə tərzi də, musiqi fərqli. Aktara bir dərsiz. Aktrisa kimi bugün öz dəsti xətti olan aktrisadır. Lətfə də ki, bizim show biznesdə parıldayan və hər parıltısı ilə də gündəm yarada biləcək bir insandır. Və Günayın yanında da hal-hazırda par-par parıltısı ilə ışıq saçan bizim Nailə xanımımız var və o hazırdır. Mən yenə canlı-canlı Günay Mustafaya bağlanmaq istəyirəm. Günayım! Bəh-bəh-bəh, xanım özü vizajistdir. Xanım özü vizajistdir. Bəli, dedi, bugün bildim. Bəli, amma elə bir yerə gedəcək ki, istədim fərqli olum. Günayın da bilirsiniz, mənlə bağlı maraqlı videoları var və istədim birinci Günayın yanına göndərim xanımımızı. Biz baxa bilərim, nələr elədi Günay? Xanımın saçının uclarında biraz yanıq var idi, onu düzəltdim. Xanıma strişka da eləmişəm. Düzdür, xanımın öz cizgiləri qəşəyindir. Sadəcə onu düzgün ştrixlərlə vurğuladım. Sadə vizaj elədik və saç düzümündə üzünə yaraşan bir qaydada elədik. Həqiqətən dəyişdi və xanımın özü də çox bəyəndi. Şahin, biraz daha yaxınlaşdıra bilərsən mi biz baxaq öz cizgilərinə, Şahin? Ərinə sağlıq, mən bütün stilist dostlarıma müraciət eləyəcəm onsuzda. Hər kəs öz köməyini bizdən əsirgəməyəcək. Çünki doğrudan da baxıma ehtiyacı olan xanımlarımız var. Düzü, Nailə xanım özü zaten baxımlıydı. Amma elə qadınlar var ki, onların həqiqətən də baxıma ehtiyacları var. Biz Nailə xanımla başlamaq istədik. Müraciət etmək istəyən hər kəs Şən Bazara müraciət eləsin. Günay, var ol, çox sağ ol. Biz hələ səninlə çox görüşəcəyik və səni studiyada gözləyəcəm tezliyilə. Çox sağ olun.
İnşallah can, çox sağ ol. Canımsan, var ol, var ol gözəl dostum, sağ ol. Hamının bax ürəyi belə gözəl ola bilə. Bəli, əslində bir qadını sevindirmək nə bir gözəl işdir. Ki o hər yerdə özünü gözəl, qəşəng hiss eləsin. Bu hər insanın ürəyindən keçən bir şey deyil ki, digər qadını gözəl eləsin. Bəli, və hətta balaca bir çiçəklə belə biz qadınlarımızı sevindirə bilirik. Mənim əziz dostlarım, ağ çiçəyim bizim lətfəmizə gül də göndəriblər. Təşəkkürlər. Amma rica edirəm ki, ağ çiçəyim gül göndərərkən mənim bütün qonaqlarımı nəzərə alasınız. Bütün qonaqlarımı nəzərə alasınız. Çünki Ülfətim də buradaydı. Ülfətə də gül göndərmək lazım idi. Biz onu bölüşərik Ülfət. Ağ çiçəyimdən bu gün Niyamətdin müəllimin. Biz onu bölüşərik, bir ortaya. Mən Niyamətdin müəllimin ricası ilə mənə bəxş etdiyi bax bu gözəl çiçəkləri, bu gözəl gülləri Ülfətin sevgilisi adından Ülfətə təqdim eləmək istəyirəm. Çox sağ olun. Var olun. Çox sağ olun. Güzad alırsan ha? Alır. Alır. Maladiyyəs. Əsas xanıma qarşı diqqətli olmaqdır. O da ki, diqqət varsa, demək ki, hər şey yaxşıdır. Niyamət deməlim, siz də gül alırsınız xanımlara, daha doğrusu xanımınıza. Alırım. Ancaq ad gündən ad gününü alırsınız. Olur da, qonaq gedəndə. Min cavana dəyən Niyamətdin Musayev. Bəli, bugün gündəmdə nə qədər müğənni olur olsun, estradamızda kimlər olur olsun. Niyamətdin müəllim əfsanəvi bir insandır və onun yerini heç kim doldurmayacaq və doldura da bilməz. Bugün əgər toylara, el şənliklərinə Niyamətdin müəllimi rica edib dəvət edirlərsə, ki, bütün ailələr, bütün valideynlər Niyamətdin müəllimi mütləq o el şənliyində olmasını istəyərlər. Əgər hələ də o ifaları ilə o məclisi idarə edə bilirsə, gəlini, bəyi sevindirə bilirsə, düzdürmü Niyamətdin müəllim? Min dənə cavana dəyə biləcək, ürəyi gənc, ruhu gənc. Niyamətdin müəllim, çox sağ olun ki, gəldiniz. Minnətdarım. Necə ki, biz ilk efirdən əl-ələ sağollaşmışdıq. Bugün də istəyirəm əl-ələ sağollaşaq. Çünki mən burada söz deyirəm ki, sonra üzüm olsun sizə deyim, yenə gəlin. Siz onsuz da çox səmimi bir insansınız. Can, çox sağ ol. Həqiqətən, ha. Çünki çox istəyirəm əl-ələ. Birinci televizori aşanda musiqiçilərdən, ifaçlardan qaba aparıcı görünür. Və onun aurası, onun səmimiyyəti nə qədər xoş olur və verilişin də daha da gözəl olmasına bir şərait yarar. Mən təbrik edirəm. Sağ olun, var olun, çox sağ olun. Gözəl xanımlar, çox sağ olun. Qonaqlar da çox gözəl, səmimi qonaqlar. Sizin üçün istədim ki, qəşək qızlar olsun efirdən. Qəşək qızlar olsun, biz sizi qarşılarında oturan ürəyiniz açılsın. Ümid varım, səhər-səhər ürəyinizi aça bildim. Niyamət müəllim. Gəlirəm sizi tapmağa. Qaçın gizləni, gəlirəm sizi tapam. Deyim mən ki, ilk dəfəyəm burada. Xeyir, uğur olsun. Can, çox gözəldir. Çox pozitivdir. Hər şey yüksək səviyyədədir. Sən elə özün bu proqramı o qədər gözəl idarə edirsən ki, ay, gələn qonaq da sevə-sevə gəlir. Ay, mən çox sevindim. Burada maraqlı söhbət var. Burada intriq yoxdur. Mən seks magazinində də gözləyirəm. Mən ikinci dəfədir buradayam. Gecə yəni burada qalmışdım. O qədər xoş olur. Sən məni dəvət etsin, mən günlərlə burada qalarım. Amma gəlin də xaiş edirəm ki, sevgilini də yoldan çıxart. Səhər-səhər bir yerdə gəlin, yaxşı? Can, sağ olaşıram sizinlə. Gələn həftə inşallah yenə şənbə günü, bazar günü görüşəcək. Canımsın! Gəlin olar, gəlin olar, gəlin olar, gəlin olar.
şirin, dodağında bal var şirin, yanağında kal var şirin, dodağında bal var şirin. Küstürende acı küstür, barışanda yan var şirin. Küstürende acı küstür, barışanda yan var şirin.